Dünya şöhrətli həkim Doğra Macı Öndərin ən yaxın dostu idi və onlar bir-birini çox istəyirlər həddindən ziyadə. Bir dəfə də deməli gələndə Doğra Macının ad günü idi. O gəldi burada, indi Heydər Əliyevin adına olan sarayda onun üçün konsert təşkil olunmuşdu. Və Polad müəllim mənə zəng elədi, Keçmiş Mədəniyyət Nazirimiz və dedi ki, Afaq, sən də o konsertdə olacaqsan. Dedim Polad müəllim, indi orada bir konsert, musiqi, dedi ki, yo, mənlik deyil bu, sən də orada olmalısan. Yəni, gəldim, neysə, oturdum, tez fikirləşdim, getdim Hacıbağın yanına. Rəhmətli Hacıbaba da ayaqları çox əyri idi də, belə idi. Dedim ki, Hacı, belə bir şey oynayacaq da, sən mənim oğlum olacaqsan. Hə, dedi ki, hə, yaxşı, mən dedim Doğra Macıya müraciət edəcəm də ki, səni müalicə eləsin. Dedi, hə, gözüm üstə, neysə, konsert gün, bir də dedim Polad müəllimə ki, bəs, Polad mən, xayiş el, biz ki, yaşlıdır Polad deyirəm indi efir xatirinə. Dedim Polad mən, çox xayiş eləyirəm də bu baxış olmasın. Xüsusi baxış olur axı. Dedim baxış olmasın, çünki bu sürprizdir. Bu əgər bilinsə, mütləq yayılacaq. Yayıldı da artıq bunun ləzzəti qalmayacaq. Polad dedi ki, mən bildiyim qədər səni müdafiə eləyəcəm, bildiyim qədər səni gizlədəcəyəm. Amma sən də çalış girən, gizlən girən. Dedi, yaxşı, nəyəsə, prosmotrda Polad mənə aşırdı, keçdi. Keçdi, gəldi, indi konsert vaxtıdır. Deməli, səhnənin qırağında olanlar uğunublar, acıma o vitdə görüblər, sarı şorzik, sarı belə raspaşonka, başında o çepçik belə, dodağında şey, ağzında zaskoska, ayaqlarda bundan təsəvvürlə, bir dənə də şey tapışqa taxtı, deyəm, dindirdik buna, özüm ucu ölürəm buna. Nəysə, gəldi həmin o nömrədə, mən çıxdım. Çıxdım başqa bir sözlərlə də, ay mənim gözəl balam, ay mənim nə balam, birdən dayandım, dayandım və yaxınlaşdım mikrofona, dedim ki, mən bugün oynaya bilməyəcəyim, mənim ürəyimdən qara qanlar axır, mən sizi neçə illərdir izləyirəm, siz bu şəhərdə olursunuz, mən xəbər tutana qədər, ora gəlinə qədər siz başqa şəhərdə, doğramacı edirəm, siz başqa şəhərdə olursunuz, gördüm artıq axrana qalxır. Hə, dedim ki, mənim sizə çox böyük ümidim var, çox böyük inamım var, siz mənim oğlumu sağaltmalısınız. Siz onu sağaltmalısınız, o çox ağır xəstədir. Doğru marcə belə çaşdı qaldı, baxdı, nə meydan, amma bu öndər sakit oturub, bilir də ki, nəsə orada afaqcı toqquşdurur. Sakit belə oturub, belə-belə eləyir ona, yəni ki, işin olmasın, indi baxarsan dalına. Nə isə uzun sözün qısası, axırda dedim, siz mənə bax burada, bu zalda, bu xalqın qarşısında, Söz verin, siz mənim oğlumu sağaldacaqsınız ya yox? Dedi ki, bəli, siz toxtayın, siz toxtayın, belə olmaz, ki, birdən musiqi, gəl mənim gözəl balam. Doğramacı səni boynuna aldı, sən sağalacaqsan mənim balam, sən yeriyəcəksin, yan qaçacaqsan, hacıma çıxdı o şoy çıxdı, barakma, ağzında sosu. İnan ilə ki, bax, bütün zal belə daha, nə deyim, siz, nə oldu, nə oldu, indi səhnənin qırağında mən qorxuram, deyiləm, indi bu mən qaralayacaq elə, mən qalxıram, gördüm ki, belə elədi mənəm. Doğramacı mənə görən kimi dedi ki, mən bu xanıma bizim nazirlərin maaşının 5 mislini verərəm. Ki, çox təbii bunu oynamağı bacardı yəni. Bəli. Və o da öndər dedi ki, mənim onlara olan sevgi və qayğım 5 nədir? 50 misli qədərdir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yəni, mədum məlumə gözəl bir mahnı gəlsin. Yəni, fəsli olsun, verməmişəm, hər şey ola bilərdi. Başa düşünsə, dövlət qadrına bildən bir müraciət elə ki, ya bu boydan kişinin ayaqlarını düzətkinə, özdəki nə oğlumdur bu mənim, neysə. Belə bir gözəl, belə yumurla. Yəni, demək istəyirəm ki, Allah qəni-qəni rəhmət eləsin. Amin, amin. Diqqəti və qayğısı çox böyük idi. Elə indi də mənim prezidentim də diqqəti və qayğısı heç də az deyil.